Emosiyalarımızın sağlamlığımıza çox böyük rolu var. Bu sözləri STV Xəbərin qonağı nevroloq-osteopat Məmmədova Aygün müsahibəsində deyib. İnsan orqanizmi həm fiziki, həm də ruhun birləşməsindən, vəhdədindən təşkil olunub. Ola bilməz ki, ancaq insanın fiziki halı, yəni orqanizmdə hər hansı bir orqan zədələnib, ona görə xəstələnir. Bizim emosiyalarımızın da bizdə xəstəlik törətməsində çox böyük rolu var. Hətta qeyd edərdim ki, ilk növbədə insanın emosiyaları zədələnir. Buna həm xarici faktorlar, həm daxili faktorlar səbəb ola bilər. Havada olan müxtəlif dəyişiklik, yağışın, günəşin çıxmağı, küləyin olması, nəmişliyin olması, quraqlığın olması. Nevroloq ruh halının dəyişməsinin orqanizmdə yaratdığı fəsadlardan da danışıb. Hər hansı bir orqanda qan dövranının pozulması, durğunluğun yaranması, iltihabın əmələ gəlməsi, bunlar hər biri tədricən insan orqanizmində xəstəliklər törədir. Ən çox, məsələn üçün, qaraciyər meridianı və yaxud da qaraciyərin orqanı üçün İnsanlarda qəzəb və aqressiyanın olmasıdır. Əgər hər bir insan tez-tez qəzəblənirsə, iş şəraitində tez-tez əsəbləşirsə, aqressiya halı yaranırsa və bu tədricən bizdə qaraciyər orqanında, öz kisəsində müxtəlif xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Və yaxud da qorxu hissi, həyəcan. Bunların özü ətraflarda soyuqluq və böyrək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Hədsiz dərəcədə sevinç. Sevinç çox böyük, gözəl bir hissdir. Amma hər bir şey tarazlıqlı olanda gözəl olur. Əgər sevinç hissimiz hədsiz dərəcədə çoxdursa, bu bizdə arterial təzyiqi qaldıraraq ürək infarktına, ürək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Və yaxud da daima qəmgin olmaq, nəyisə qorxu təlaşı keçirtmək, kimisə fikirləşmək, nəsə olacağından təşviş keçirtmək tədricən bizə nəfəs almanın səhətləşməsinə, ağciyərlərdə durğunluğa, ağciyər asmasına belə gətirib çıxartmış olur. Sonda həkim qeyd edib ki, problemləri qayğıya çevirmədən həll etmək sağlamlığın ən doğru formuludur.